Hava məlumatını Sopsan Boya təqdim edir. Avqustun 20-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. 31-36 dərəcə isti olacaq. Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə ara bir yağış yağacağı, şimşək çaxacağı, dol düşəcəyi ehtimalı var. Aran bölgələrində 31-36 dərəcə, dağlarda 17-22 dərəcə isti olacaq. Havanın necə olmasından asılı olmayaraq, unutmayın ki, rəngi Sopsan qatır. Hava məlumatını Sopsan Boya təqdim etdi. Hər zaman özümüzü ən çox evimizdə güvəndə hiss edirik. Lakin harda olduğumuzdan asılı olmayaraq, bu güvəni hər yerə daşıya bilirik. Maksimum gigiyena tələb olunan hər yerdə silinə bilən antibakterial Sopsan boyaları bakteriya və nəmdən yüksək səviyyədə müdafiəni təmin edir. Sopsan antibakterial boya. İstədiyin yeri güvənlə boya.